Hörmətli dostlar, bu dəfəki fransız dili öyrənmə videosunda Diksioner d'argot seçdim. Diksioner d'argot bölümündə bizim gündəlik həyatda fransızların çox istifadə etdiyi və kitablarda olmayan bəzi cümlələri və bəzi sözləri öyrənəcəyik ki, ansız ki həmin o sözləri, o cümlələri mən deməklə ki, gün ərzində ən azı Onda feştadıram. Fransızların hamısı bu sözləri, bu cümlələri demək olar ki hər gün işlədir. Düzdür. Bəziləri işlətmir, amma çox kiçik, böyük bir qismi 99% işlədir. 13 dənə ifadə yazmışam əsas. İndi 13 ifadəyə baxacağıq. Deməli, başlayaq. Il fait chier. Il fait chier bu deməkdir ki, məni yorur bizi yorur həddindən artıq tutaq ki də bir nəfər eyni şeyi təkrar edirsə eyni şeyi məsələn deyirsə və yaxud da yorucu şeylər eləyirsə o demək ki bizi yorur bizi ümumiyyətlə də narahat eləyir. Donc il fait chi narahat eləmək, yormaq. Burada da onun qarşılığı yazılıb. Il nous a nuir. İkinci ila de la veine. Ila de la veine ven damar deməkdir də. Bunun başqa versiyaları da vardı. Başqa versiyalarını deməyəcəm. Burada amma ilad la ven daha yaxşıdır. Qarşılığında yazılıbdır ila ilad dupov, ilad de la chance. Yəni şanslıdır, şansı gətirir, şanslı insandır. Şanslı insana deyirlər. Və oui, il a de la veine, elle a de la veine. 3-cü ifadə je vais me débrouiller. Je vais me débrouiller bazən çox vaxt je vais me démerder də deyirlər. Je vais me démerder, je vais me débrouiller. Bu məndə demək olar ki, günərsində bir dəfə işlətəram ən azından, ən azından. Ə, qarşılığı budur ki, je veux trouver une solution tout seul. Özüm, yəni çeşin öhdəsindən gələcəm də, özüm bir yolumu tapacam deməkdir. 4-cü ifadəmiz je m'en fous, je m'en fiche. Ə, bu demək ki, ümumiyyətlə mənə üçün fərqi yoxdur, maraqlanmıram. Tutaq ki, bir nəfər gəlir sizə baş gedir danışmağa ki, bilirsən mən ə, Mən həyat yoldaşımdan ayrıldım. Bel oldu, el oldu, bel oldu, el oldu. Danışır dayanmadan. Öz problemlərindən danışır. Halbuki sizin öz problemləriniz var da. Yəni sizə maraqlı deyil də onu danışdığı. Siz də dayandırırsınız onu. Deyirsiz ki, mən ah et je m'en fous. Donc ça ne m'intéresse pas du tout. Mən maraqlı deyilüm yəni. Qarşılığında yazılıbdır p importe. Peu importe import, bunun elmi formasıdır. Yəni burada sağ tərəfdəkilər normalda nisbətən elmi formalardır. Sol tərəfdəkilərdə e, courant formalardı. Yəni bizim işlətdiyimiz, çox işlətdiyimiz formalardı. Elm olmayan formalardı. Davam eləyək ilə la frousse. E, pardon, tu as la frousse. Tu as la frousse. Bu o deməkdir ki, sən ümumiyyətlə qorxmaq qorxmaq deməkdir. Qorx qorxum var deməkdir bu. E, normal e, forması tu as peur, j'ai peur. Qorxursan deməkdir. E, on sait bien mari. On sait bien mari və ya hətta on se on se mar bien. Problematik yaxşı əylənirik. Yaxşı əylənirik və ya hətta yaxşı əyləndik. Məsələn, gedirsiniz bir yerə, dans edirsiniz, oynayırsınız səhərə qədər. Çıxanda da deyirsiz ki, "Ah, mec ba, tu t'es bien maré." Ajdamda olsa burada mahənin axırına siz "es" qoyacaqsınız. Burada ə, normal forması da nisbət, nisbətən akademik forması da ona bien rigoler olacaqdı. Mən buna deyərdim daha çox Onzieyana muzey. Bu daha yaxşıdır məncə. Digər ifadəmiz, a, Tute Food my girl. Bu ifadəni də çox işlədirik. Çox eşidə bilərsiniz. E, bu deməkdir ki, sən məndən məzələnirsən, Azərbaycan da əsl, yəni elə başqa versiyasını bilmirəm. Sən məndən məzələnirsən. E, bu hissədə də nisbətən, demək olar ki, nisbətən académique formasvar. Es-go tute moque de moi. Moque in axırında s var, hə? bunu yaddan çıxartmayın. Mən yanlış yazılıbdı burada. Bu şəkli götürmüşəm, özüm yazmamışam. Es-go tute moque de moi with un S. Sən mənimlə alay edirsən, deməkdir. Digər e, ifadəmiz j'ai e la gueule de bois. J'ai e la gueule de bois. Bu artıq mənasudur ki, mənim taxta ağzım var, belə bir şey deməkdir. E, j'ai e la gueule de bois e, nisbətən elmim e, versiyasında je ne me sont pas bien parce que j'ai trop bu hier soir. J'ai la gueule de bois blessée. Nədir? Adam içəndən sonra bilmirəm, içənləriniz var. İçəndən sonra səhər yatır, oyananda nisbətən birsiz əzgin olur. Həmin o əzgin olmağa, e, o vəziyyətə je la gueule de bois deyirlər. Məsələn, qalxır, baş ağrıyır. Ümumiyyətlə etsin eləmək istəmir. Bax budur. Falan. <laughs> Ondan sonra digər ifadəmiz e, c dégoûtas. Bu ifadəni çox eşidirəm, eşidirəm. Demək olar ki, gün ərzində bir dəfə eşidirəm. C dégoûtas, c dégoûtant, dégoûtant pardon, burnum akademik nisbətən versiyasıdır. Bu c dégoûtas çox iyrənc deməkdir. Dəhşət belə iyrənc deməkdir. Məsələn, gedirsiniz, görürsünüz ki e, zibil zibili atdıqları yerdə zibil yeşikləri açılıbdı, hamsı tökülübdi yerə. C'est ça, ça de la chasse que je Oh là là, mais c'est dégueulasse. Pourquoi vous avez fait ça Voilà. Sola, déjà, ce meuse, Ah oui, être fine gueule. Être fine gueule, Par exemple, je suis fine gueule. girl. Bonne élève n'est pas un. Versiace, académique versiace. Être gourmet. Je suis gourmet. D'ailleurs, toi, je suis fine gourmet. Bon, bien sûr, qarşıсына gələn hər şeyi yeməyan adama deyirlər. Yəni ki, seçir, seçicidir, ən yaxşı yeməyi yeyir. Tutaq ki, bir qohumunuzu çağırmısınız. Necə gəldi, yemək bişirirsiniz. Hə, amma yoldaşınız sizə deyir ki, no no no, c'est une fine gueule, il faut bien préparer hər şeyi yaxşı hazırlamaq lazımdır çünki bu adam ağız buzan deyirlər Azərbaycanda nə deyirlər bilmirəm tam dəqiqdə yəni hər şeyə diqqət yetirir yaxşı yaxşını seçir belə yəni hər şeyi yemir yeməyən adam. digərinə baxır. Awi, ça un on on s'en sert tout le temps. Il a une belle gueule ou bien elle a une belle gueule. nispetən akademik versiyası ilə boydur. Bu deməkdir ki, o kişi və ya qadın gözəldir. Yəni yaxşı siması olan da modellər. Avilə une belle gueule. Ouais, elle a une belle gueule. Gueul ağzə deyirlər arqo formasında. Buş, voilà. Eee digər e, axırıncı 2 e, ifadəmizə də baxaq. Il s'est bourré la gueule. Il s'est bourré la gueule. Gueul gözs bu bu yeni bayaqçı sözdür, ağız sözü. Il s'est bourré la gueule. Bunun nisbətən e, normal versiyası il a il a bu il a bu trop d'alcool. Am, tutar ki də görürsüz ki polis gəlibdir, dostunuzu gətirib, dostunuzu gətirib deyir ki, "Vous savez, c'est bourrer la gueule." Çoxlu içdi də, yəni çoxlu araq içməyə, çoxlu spirtli içki içməyə "se bourrer la gueule" deyilir. Belə. Eee, sonuncu ifadəmiz "Il n'a que il n'a que de la gueule." "Il n'a que de la gueule." <laughs> bu da yaxşı bir ifadədir. Mənim məsələn bir tanışım var. Gəlir, məsələn ki, layihələrindən danışır. Danışır, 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 danışır. Amma ortada heç bir şey yoxdur. <laughs> yəni heç bir zaman hərəkət eləmir də, sadəcə danışır. E, məsələn, ona mən deyə bilərəm ki, "Ekutme, tunak edə gör." Yəni sadəcə danışırsan, heç bir şey elənmirsən də. Hürür qaltmış qa söhbəti var Azərbaycanlıda bu odur. <laughs> e, bunun nisbətən akademik versiyası da İlpalboku, İlnajipa. Voilà. Donc bu, günlər, bu ifadələrə baxdıq dostlar. Demək. Voilà. Özünüzə yaxşı baxın, öyrənməyə davam eləyin. E, yeni videolarımız gələcəkdir. Sağ olun.